Şirvan sakini İsmailov ev 27 mənzil 11 ünvanında yaşayan 1943-cü il təvəllüdlü Əsgərov Malik Ağımsoğlu 4 gün əvvəl işıq pulu yükləmək üçün evdən çıxıb və geri qayıtmayıb. Pod şöbəsində olarkən ona bildiriblər ki, işıq kartında borc yaranıb. Malik Əsgərov borcun səbəbini aydınlaşdırmaq üçün Şirvan şəhər elektrik şəbəkəsinə yollanıb. Oradan da yuxa çıxan Malik Əsgərovdan 4 gündür ki, heç bir xəbər yoxdur. Evdən çıxan zaman onun əlində boz kostyum, qara gödəkçə və qara papaq olub. Onun itkin düşməsi barədə Şirvan polis şöbəsinə məlumat verilib. Ayın 6-sı saat 4-də işləmiş. Mamam atama deyib ki, gediş evə yüklə kartı. O adla evdən çıxıb. Gedib poçta, poçta da deyiblər ki, qəzəl limit borcu var, 58 manat. Şəbəkəyə gəlməyə lazımdır. Oradan da çıxıb şəbəkəyə gəlir. Şəbəkədə də gedib görsənirəm. Oradan da çıxıb, gəlib muzey tərəfdən Aytaca sarı 6-7 arasında görsənirəm. Ondan sonra görsənirəm. Heç bir xəstəliyi yox idi, gözü görürdü, qulağı eşidirdi, səhhətində heç bir problem yox idi. Ondan sonra gördüm, gəlir yox. Axı orqanlara. Yəni, onlar da axtarılır. Mən də özümdə hər yeri axtarmışam. Hələn, heç bir izi yox. Bu istiqamətdə Şirvan polis şöbəsi tərəfindən axtarış tədbirləri davam etdirilir. Cabir Məmmədov, Səs TV, Şirvan.